Salam dostlar, hamınızı xoş gördük. Bu gün sizinlə birlikdə 4-cü sinif Azərbaycan iş dəftərindən səhifə 12 və 13-də olan tapşırıqları həll edəcəyik. Başlamazdan öncə kanalıma abunə olmağı və like atmağı unutmayın. Gəlin başlayaq. İkiyə tapşırığında deyir ki, mətni oxu və tapşırığı yerinə yetir. Kobudluğun sonu Vasif ətrafındakı insanlarla kobud davranırdı. Hamı ondan çəkinirdi. Yoldaşlarını vurur, qızların səsini dartır, iti pişiyi incidirdi. Hətta nənəsi ilə belə düzgün rəftar etməyi bacarmırdı. Bir gün Vasif gördüyü bir hadisəni sinif yoldaşlarına da danışmaq istədi, amma oğlanlar ona qulaq asmadılar. Vasif əhvalatı qızlara danışmaq istədi. Yaxınlaşan kimi qızlar da dağılışdılar. Vasifin kefi pozuldu. Eve gələndə itlə oynamaq istədi, amma toplan onu görən kimi küçəyə qaçdı. Əlacı kəsilmiş Vasif nənəsinin yanına gəldi. Nənə nəvəsinin üzünə belə baxmadan sakitcə corab toxumağa davam etdi. Vasif tək qaldı, lap tək tənha. Gülşən Orucova. Oxuduğum mətnə Cicitgən mətninin növünə, məzmununu və ideyasına görə müqayisə et. Cicitgən mətnin növü informativ, kobudluğun sonu bədi. Ortaq xüsusiyyətlər insan ətrafdakılarla necə davranırsa, elə də davranış görər. Cizitgənin mövzusu nə idi? Hər iki mətn cizitgən haqqındadır. Yəni iki də mətn var idi axı. Biri şeir idi. Yəni təmsil idi. Biri isə informativ idi, yəni məlumat idi. Kobudluğun sonu kobudluq haqqındadır. Kobudluq mənfi xüsusiyyət olduğunu göstərir ortaq xüsusiyyətlərdə. İdeya. İdeya nə əkərsən, onu biçərsən cicitgəndə. Kobudluğun sonunda da nə əkərsən, onu biçərsən. Ortaq xüsusiyyətlər insan ətrafdakılara necə davranırsa, özünə qarşı da həmin münasibəti görür. Keçək səhifə 13-ə. 3 tapşırığında deyir ki, hansı cümlələrdə heyvanlar şəxsləndirilib, həmin cümlələri qeyd et. Qeyd et. 1. Qarışqanın güclü bilmə qabiliyyəti var. 2. Tülkü dovğanı leyləyin qabağına qoydu. Burada neyinirsiniz? Burada bunu burada şey edirsiniz. Bir dəqiqə. Aha, bu eti də burada görsənsin. Neysə. Belə eləyək. Belə eləsək. Et. Aha. Tülkü dovğanı leyləyin qabağına qoydu. Bunu işarələyirsiniz. 3. Çaqqal tülkünün iyləsini aldandı, bunu da. 4. İpək qurdu kəpənəyin bir növüdür. Bunu işarələmirsiniz. 5. Dovşan kirpi ilə dostluq etməyin qərarı aldı. Bunu işarələyirsiniz. Kirpi və ilan təmsilini oxu və sözlərlə yaz. Obraz adlarının yazılışına diqqət et. Kirpi və ilan. Kirpiyə dedi ilan, gəl dost olaq yaxından, at ki iynələrini, yaxşı tanıyım səni, artsın sənə hörmətim, çoxalsın məhəbbətim. Kirpi dedi, çox gözəl, iynələri atım gəl, zəhərini at səndə, inam oyansın məndə. İlan dedi, işimdən, mən sazmaq vərdişimdən, əl götürmərəm əsla, dağılsa bütün dünya. Sazmaq olum vərdişib, zəhərsiz keçməz işim. Mehdi Seyidzadə. Yaza bilərsiniz. Bir gün ilan kirpiyə dedi, gəl dost olaq. İynələrini at, sənə yaxın gəlim. Kirpi dedi, çox gözəl, iynələrimi atdım, gəl. Ancaq sən də zəhərini at. İlan dedi, sazmaq vərdişim olub, işim zəhərsiz keçməz. Belə yaza bilərsiniz. Belə dostlar, bugün də sizə tapşırıqlarını yerinə yetirməkdə kömək etməyə çalışdım. Ümid edirəm ki, video ürəyiniz oldu. Əgər bəyəndinizsə, videonu bəyənməyi, paylaşmağı və kanalıma abunə olmağı unutmayın. Hələlik.